سلام عليكم جميعا ورحمة الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على إمام الأنبياء والمرسلين أبي القاسم محمد. وعلى آله الطيبين الطاهرين، لا سيما مولانا بقية الله في الأراضين، روحي وأرواح العالمين لتراب مقدمه الفداء. اللهم تعالى شاكرم كي بتوفيق من نصيب ولدي وعزيز جنرد زلحت جاينون عزيز جنرد شرف يابولان dini qardaşların xidmətinə və gərək təşəkkür eləmək Cənab-ı Hüccətül İslam və Müslümin Ayi Əkbəri ciddidən ki, dəvət elədilər və vəsilə oldular bu ziyarətə, tövfiq-i icabət bizə nəsib oldu. Bərnamələri ki, vaxta vadiş çətil yox və zimnən bu Şam-ı Cümədə də buyurdular ki, ağlar, umur cələsəsi olar məmulən, ya əsr-i cümə, ya şam-i cümədə doğur həm cəm olarlar və pəzail əhl-i beyt əleyhimussalamdan deyilər və maarif-i islamdan bir neçə cümləyi müsəddi oğat-i şərifəyi əzizan olam. İbtidai ərayizimdə üzrxahlıq edirəm. Üzrxahi mikonəm az cənab-ı ayə salik ki, dər xidmət şun budim, Hazret Hüccətül İslam və Müslümin ayə salik ki, şun zəvani türki şayədə aşina nistən, vəli digə haca türki sohbət kərdən, mən həm digə təbəiyyəti şun və az işun üzrxahi mikonəm ki, əgər farsi sohbət nəkərdən və همطور از آغازاده حضرت آیت الله عظمای آقای صبحانی ایشون نمیدونم ترکی بلدن بلد باری که خود حاج آقا تبریزی هستن ولی اما آغازادهشون آیا ترکی بلدن من باشون ترکی صحبت نکردم نمیدونم بلدن یا بلد نیستن بلدن خیلی خوب پس و شما 50% بلدی خب الحمدلله پس نعم الوفاق که با اجازه آقایون من ترکی صحبت بکنم دیگه. قرآن مجید راجع به اهل بیت عصمت و طهارت علیهم السلام آیات متعددی وارده، از جمله آیه تطهیر نازل شده، انما یرید الله لیذهب عنکم الرجس اهل البیت و یطهرکم تطهیرا. به اتفاق تمام مفسرین شیعه و اکثریت عام با آیه شریفه اهل بیت عصمت و طهارت بارسنده نازل شده، آیه معروف به مودت قل لا اسألکم علیه اجرا الا المودت فی القربا جن اهل بیت علیهم السلام بارسنده ده، آیه معروف به ولایت انما ولیکم الله و رسوله والذین آمنوا والذین یقیمون الصلاة و یؤتون الزکاة و هم راکعون که در باره خاتم بخشی علی علیه السلام ده که در حال نماز او قیمت توزی فقیره بریبتی بجنر مناسب ده که او اشعایه ای که نازل لبده بجنر یعنی مباهله بارسنده که حاج آده اشاره لدلر و بیر در نزول سوره مبارکه الاتا ذلحجنون ایم دوردنده ایم بشنده بو آیات نازل و بیر اشاره الیم معنیس مز معنویت تفا با نور اهل بیت علیهم السلام. آیه مباهله من حاجک من بعد ما جاءک من العلم اقول تعالوا ندعو ابناءنا و ابناءكم و نساءنا و نساءكم و انفسنا و انفسكم
ثم نبتهل فنجعل لعنت الله على الكاذبین. خلاصه داستان عبارت بونان چه نصارای نجران نان برید در جلدله محضر حضرت خاتم انبیا محمد مصطفی صلی الله علیه و آله و سلم محضر نم بی پارا سوالات داره واردلا مخصوصا راجع به ولادت حضرت عیسی علیه السلام پیامبر بزرگوار اسلام مطالبی بیوردلار ولی بولار ظاهرن قانع المامشدلار یا اناد خرجه برمشدلار بالاخره حاضر المامشدلار تا اینکه پیامبر اکرم بیوردی چی بیز مباهل لرخ هرچ از حق ده او پیروز اولار دیرگالار و هرکس ناحق دی باطل دی و آرادان جدر. بو مسئله مباهله بعضی زمانلارده بعضی کشورلرده در رای جلوب دی. مثلا او ایورس چرپیسی ورولانده ایرانده دیله مثلا حالا رضا خان ملعون علیه اللعنت و نیرانون زمانونده اولوبدی براز شک گلیردیله که آیا او کرپی که دوزدیبله اونون استوندن ماشنار قطارار الیه بله رد اولسون یا یوخ او مهندس و معمار او کرپی دمیشتی من جلم خانواده منن او کرپیون او پلون آراسنده ایله شرم یا altında əyləşərəm ki, əgər xətəri mütəvəccüh olsa, mənə mütəvəccüh olsun, mənim xanəvadəmə. Bu işi görmüşdü və gəlmişdi də əməli, iqdamat əməli eləmişdi də, görmüşdü də nə xeyri pol salimdir. Və ya, ərzəyim ki, bəzi yerlərdə rəsmidir, maşınları bir-birlərlə döyüşdürərlə, müsabıqə qoyarlar bəzi kişvərlərdə. Əlbəttə, şahid elə aqılanı iş olmaya bu iş, əlbəttə, maşın döyüşdürmək. Ya xoruz döyüşdürmək, məsələn, bəzi yerlərdə rəsmidir ki, məsələn, hər kəs bələndə olsa, ona bir caizə verir, yəni, məsələn, baxdı olanda nəticəyi o gərək cibindən bizzat verə. Xulasə, bir əşkal müxtəlif ilə mübahilə mərsumdir. Orada bu cür oldu Peyyambər Əkrəm ilə Nəsaray Nəcran arasında bu qərardat bağlandı ki, biz sabahları əzizlərimizi, behtərin, yaxın-tərin əzizlərimizi gətiririk meydan-ı mübahiliyə və nifrin elərik, dua elərik, nifrin elərik və nəcəl lənətəllahi ələl-kadibin. Deyərik, Allah lənət eləsin o yalan danışanlara və onları ki, xilaf-ı vaqi hərəkət edirlə və deyirlə. Bu ayə ki, nazil oldu. Hazır oldular, əvvəlində nəsara nazir o, hazır oldular ki, bu mübahilə əncam tapsın. Vəli o nəsaranın böyük alimi dedi, sabah görək bu kimləri gətirir Peyğəmbər İslam? Deyir, əzizləmizi gətirək, kimləri gətirir mübahilə meydanına? Gördülər ki, bir ağa qabaqda hərəkət edir. İki dənə ağazadədə, biri sağında, biri solunda, bir dənə də xanım dalısında. Yoxdur, bunlar kimlərdilər? Dedilər ki, o qabaqdakı damadı Əli İbn Əbi Talibdir. Sağındakı İmam Əsəndir, solundakı İmam Hüseyin Əleyhi Məsələmdir. Dalda hərəkət edən xanımda, o qadında Fatimə-i Zəhradı Peyğəmbərin o bir-bizana qızıdır. Bunlar gördülər ki, Peyğəmbər vaqən elə əzizlərin əfradı gətirir mübahiliyə. Onların canı xudayı nəkərdə xətərə düşə. Bunu görəndə bəzi tarixlərin yazdığına görə asar-ı qəzəb-i ilahini də göydə gördülər. Bulutlarda gördülər ki, bir asar-ı qəzəb-i ilahi var. Və lizə bu nəsaray nəcran sözlərin pəs aldılar, bir istilah əqəbnişini elədilər, dalotdular, dedilər, biz hazır dəyir mübahil eləyək. Bu ayə orada nazır oldu. Fəmən haccəkə min bədi macaəkə minəl ilm. Hər kəsə Peyğəmbər sənlə mühaccə eləyə və münazir eləyə bədə zanə ki, yəqin tapıbdı həqiqətə
Deyinə ki, biz öz gətirəcəyik balalarımızı və xanımlarımızı və ənfusənə və ənfusəkum summanəb təhlifən əcəlillərin təalələl qadibin. Hələ burada bu nüqtəyə gərək bir işarə edəyəm ki, əlavə bu fəziləti ki, ərz olundu və Zilhəccədə bu hadisə ittifak düşüb ki, bir hadisəyi tarixi çox əzimdir fəziləti əhl-i beyt barəsindədir. Mənzur ənfusənə nəmənədir. Biz çağıracaq balalarımızı Həsən Hüseyn. Çağıracaq xanımımızı Şübarət-i Fatimiyyə Zəhradə. Və ənfusənə yəni ki, ənfusənə yəni bir fərdi ki, öz canımızın mənziləsindədir. Peyğəmbərin öz canının mənziləsindədir. Bu cərəyanda qeyr az Əli ibn Əbi Talib əleyhissalam ayrı adam var idi, yoxudur ki. Pəs bu ayədən məlum olur ki, Əli əleyhissalamın elə şən və mənziləti vardır ki, Quran ondan təbir edir ənfusənə. Bir mənziləyi ruh Peyğəmbərdir, can Peyğəmbərdir. Biz onu, çün ənfusənə dəvət eləriq özümüzü dəvət eləməyən ki, mənası yoxdur. Bir dəvət eləyən özün ki, dəvət eləməz. Bir nəfəri dəvət elir ki, öz canının mənziləsindədir, öz ruhunun mənziləsindədir. Bu, Ali ibn Əbi Talibidir, bu da fəzilət Ağa Əmir Əl-Muminindədir və əlavə az in ki, bu pənc tən Ali Əbanın bu cür məqamı var Allah yanında, Nəsarayı Nəcran, məcbur oldular, ciziyə verdilər. Nəsarayı Nəcran əqəb nişinlik elədilər, mübahəyələ hazır olmadılar. Bu nifrinə hazır olmadılar ki, məbada əzab-ı ilahi onlara yetişə, hazır oldular, ciziyə versinlər və getdilər kənara və bu cərəyan tamam çaldı. Bu cərəyanı mübahilədir ki, istədim ki, məclisimiz mübəzim zəyyən olsun, hacı adı işarə buyurdular, mən də istədim onu ərz eləyəm. 2000-ci ayə ki, bu ayda nazil olub, belə bu günlərdə nazil olub, 24-25-i Zilhəccədə, Nuzul Sure-i Mübarəkəyi Həl Ətadir. Həl Ətə surəsi dər fəzilət xanədan Risalət əleyhəm əssəlamdir. Cini elə Əmir Əl-Mu'minin və Fatimiyyə Zəhra və Həsənin əleyhəm əssəlamın barəsindədir ki, dastanın üçün eşitmişsiniz, mən daha istəminəm tikrar olsun, tikrarı mükərrat olsun, çün qətən siz əzizlər, bir ömür pay mənbərlərdə olmuşuz, vələv inki şəhri qurbətdə olmuşuz, bələdi İslamidə də olmasaz, vəli cələsatuz olubdi, məclisləriz olubdi. Ki, o moğayı ki, bəzi əzizlər Bakıda, Azərbaycanda təşkil əz var idi və Cümhuriyyə Azərbaycanda və ki, o moğayı ki, təşkil etmişsiniz Rusiyyə, bələxərə bu məsalibi eşitmişsiniz ağlarla. Ruhanilər, ulemayı İslam bu təfsir Sure-i Ələtanı deyiblə eşitmişsiniz ki, üç günləri oruç tutmuşdular dər əsəri nəzri ki, xanım Zəhra və Əmir Əl-Mu'minin Həsənin əleyhim əsəlamın varlar idi və nəzrləri icabət olmuşdu. İstirdilə iftar eləsindən, bir gün iftar eləyəndə ki, bir qorusu çörək, bir qorusu nan iftarlar idi. Nə təcəmmülat, nə təşrifat, nə ənvai qəzalər. Bir quru, bir qursu çörək. Bir yetimi gəlib qapıya, deyib ki, mən qəzaya ehtiyacım var, götürüblə bu xanavada öz o çörəklərim veriblə o yetim. İkinci günü su ilə iftar eləyiblə. İkinci gün həmin tor istirdilə iftar eləsindən bir miskini gəlibdi, Bir fəqir, miskin ona deyərlər ki, fəqirdən də halı bədtər ola. Bə qol fuqaha, əsvə o halən ola. Hətta nanişə, gecə sürəyinə möhtac ola. Fəqir o adamdır ki, məxarici saliyanəsini təmin eləyə bilməyə. Vəli miskin o adamdır ki, hətta gününün də, hər günün də eləyə bilməyə, məişətini təmin eləyə, gecəsinin sürəyinə möhtac ola. Miskin ona deyərlər ki, hali fəqirdən də bədtərdir, vəzi bədtərdir. Miskini gəlib, götürüblə öz səhmiyyələrin, öz kürəklərin, iftariyyələrin veriblə ona, yenə su ilə iftar ediblə.
Üçüncü gün istedilə iftar eləsindən oruçların bir əsiri gəlibdi. O da izhar-ı mətləb eyib ki, mən əsirəm, ehtiyacım var, qəzaya yoxumdur. Veriblə ona bu üç günü suyla iftar eləyiblər və qəzaların ehsan eləyiblər. O iftari yəkistirdə eləsindən yətim o miskin əsirə və suyla iftar eləyiblər. Bu ayə-i şərifə dərbarə İsar bu əhl-i beyt nazil olubdur. Və yətəmunə təam alə xubbihi miskinəm və yətimən və əsirə. Bu ayə-i şərifə dər mürədə xanədən risalət nazil olubdur. Be təori ki, hətta bu cərəyani əhl-i sünnət də kitablarında yazırlar. Bəradəran əhl-i sünnət yazırlar. Nə tənhə iqrar eləyiblə, yazıbla. Bunların firqələrinin birinin rəisi ki, İmam Şafi idi, bir şiir idi bu arədə. Deyib, ənə əbdun lilfətə, unzilə fihi hələtə, iləmətə əktumuhu, əktumuhu iləmətə. Mən bəndəyi bir cəvan mərdiyəm. Hüseyn Əli ibn Əbi Talib. İmam Şafi deyir ha, یکی از رؤسای مذهب چهارگانه اهل سنت دیر من بنده بیر جوان مردم که اونون بارسنده و خانوادسونون بارسنده سوره هل اتان نازل اولوبدی حواشمی بو حقیقت کتمان الیم حواشمی کتمان الیم بو حقیقت اهل سنت اعتراف الله بو فضیلت اهل بیت همینطور مباهله بارسنده دجنه اهل سنتون کتابلارندا آیه مباهلنن در شعن نزولنده لا نقد الیلر که اکثریت ارز لدیم هم شیعلر تمام شیعلر و اکثریت عامه بیر جمله اخلاقی در نتیجه آلام و زحمت ما خاتمه برم و عبارت در بونان که بو آلار بو مطالب که قرآن در اهل بیتون فضائلنده جلب دی فقط قصه دیر فقط بزا قصه سرالق و داستان دیله بلکه برای بودی که گره پیروان اهل بیت بو صفتره دارا اولالا اولاردان تبعیت ادیله همین مسئله سوره الاتاده که درس ایثار ورله بزا özgələri özlərinə مقدم ادیله دیله فقرایی که جامعه ده واردله Bunlara yetişmək lazımtərdir, ta bizim özümüzə yetişmək. Dərs-i İsar. İsar, yəni müqəddəmdaşdən özgələr insan özünə. Əgər bu dərs cəmədə icra olsa, da o cəmədə ehtikar olar, qiranfuruşlu olar, cinsi bahasat Allah, təqəllüb olar, sirqət olar, xiyanət olar, اصلا و ابدا وقتی اصلا بو که دیروخ دین سعادت جامعن تزمین لیر چون خلاصه دین عبارت بونان که انسان جره özgələri özüne مقدم الیه به فکر جامعه اولا اسلامی اولا نه فقط özcibi öz شهوتی öz اهلیالی و سلام به فکر جامعه اولا O cəmədə vəhdət olar, birri olar, səmimiyyət olar, qüzəşd olar, əff olar, çüməhli olar, füqəraya çüməhli eləmə olar. Bunlar dərs idi, Quran bizim üçün mərhəmət eləyibdi. Bu əhl-i beytun fəzailin demanan gərək bizlər də təbəiyyət eləyək. Bizlər ki, deyiruq şiəyəni əhl-i beyt əleyhimussalamıq, şiəyəni əmirəl-müminə əleyhissalamıq, gərək bu dərsəhəyə fəziləti onlardan Allah inşallah ümidvara sizlər ki, müttəsəfsüz bu sifətlərə biştər bu sifətlərə dara olasız. Azadələz də örgə edəsiz, uşaqlazı da örgə edəsiz, xanavadəz də peyro və məktəb əmirəl-mümin olan darayı bu sifətdir. Ədalət fərdi, ədalət ictimai, isar, səxavət, mübarizə ba zulm, mübarizə ba sitəm, Buyuru, kunu lil-zalimi xəsmən və lil-məzlumu ovna. Ey müsəlmanlar, siz zalimdən
بیزار اولون و انزجار اولسون و کمهله علم مظلوما کونو لظالم خصمم و للمظلوم اونا. بولار فرمایش علی علیه السلام ده. فرصت یختی که من بو مسائل راجع بیشتر صحبت الیم، استدم که بو ایک مناسبت که بجندر گواه جلمشتی سوره حلعتانون نازل الماغی و آیه مباهلنون نازل الماغی عرض الیم و محلسیمز مزین اولا مجددن سن زیارت دن خوشحالخ. İnşallah ümidvarıq tövfiq ola ki, sabah bərnaməsində ki, buyurdular, hacı ayı ciddi gir buyurdular və ayrı bərnamələr əgər bu 3 gündə ki, xidmətizdə yox qabağa gəlsə, xidmətizdə olaq və əraizi təqdim eləyək. Allah hamımızı müvəffəq o müəyyəd eləsin. Əgər ayrı ağalarında ayağını digi əgər sohbəti dörən, ayı salı sohbəti nədirin, ayı sohbəti nədirin. Hacı ağa sizin əmriniz yoxdur, fərmaşınız yoxdur. خب دعا الیاختا شام جمعه ده متعلق به حضرت ولیه السلام الله علیه ده و حضرتین احترامنه الله ات و رخ بلکه الله لطف و کرمین و رحمتین بزیم حالمزه شامل الیه پروردگارا سن آنده و رخ امام زمان آنون قرب منزلتنه حضرت ولیه اصلون جلالت شعننه اسلام و مسلمینه نصرت و قوت مرحمت اله دین اسلامون دشمنلرین خار و زلیل اله پروردگارا بزیم özümüzü بالالارمزی جوانلارمزی اسلام و حب اهل بیتنن یاشات و اسلام و ایمان حب اهل بیتنن دنیادن اپار پروردگارا طرفت العینی بزی قرآن و اطرتدن آیرس حال ما خدایا جمیع اموات بو جمعون امواتی والدینین غریق رحمت اله شهدای اسلام شهدای کربلا اینم محشور اله امام زمان آنون ظهورندا تعجیل اله بزیم او حضرتی bizləri o həzrətün əvan o ənsar o müntəzirin qudumindən qərar vercinən. O həzrətün qəlb-i nazəninin bizdən xoşnudu razi eləcinən. Aqibət umurimizi xeyrə mübəddəl elə bəray şadi ərvah müminin və müminat, şühədai İslam, rəhməlləh limən yəqrə ul-fatihətə məs-salavat. Amin.